Salam hörmətli izləyicilərə, vaxtınız xeyir olsun. Bugün Xırdalanda 3 nömrəli məktəbə, bazara, bağçaya, marşruta çox yaxın bir ərazidə 7 mərtəbəli lifti binanın 2-ci mərtəbəsində ümumi sahəsi 50 kvadrat metrdən ibarət olan belə gözəl bir mənzilimiz çıxıb satışa. Mən hal-hazırda mənzilin giriş hissəsindəyim. Girişdə solda sanuzerdir, buyurun, baxın. Gözəl belə bir sanuzer, yer üstü poldur. Burada isə qonaq otağı yerləşir, kifayət qədər səliqəli və geniş belə bir qonaq otağı var. Kombini xətləri çəkilir, sistem tam hazır vəziyyətdədir. Bina 7 mərtəbədən ibarətdir, lifti binadır, binada qaz su işıq daimidir, yaşayışlı binadır. Burada isə yataq otaqdır, orijinal 2 otaqlı mənzildir, kvadrat ümumi sahəsi 50 kvadratdır, buyurun, baxın. Burada isə mətbəxdir, belə geniş və səliqəli mətbəxi var. İlkin qiymət 52 min manat nəzərdə tutulub, real müştəriyə mənzilə baxdıqdan sonra endirim olunacaqdır. Mətbəxin baş hissəsindən balkona çıxış var. Buyurun. Balkon. Sənədləşmə notarial qaydada həyata keçiriləcək. Hörmətli izləyicilər, sizin də satışda mənziliniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Ətraflı məlumat almaq üçün kanala abunə olun. Videolarımızı bəyənməyi unutmayın, bizi izləməklə davam edin. Sağ olun, təşəkkürlər.